Salam dostlar, hər vaxtınız xeyir olsun. İnşallah mən bu videoda 95% insanın, hətta 98% deyərdim, insanlarımızın doğru bildiyi yanlışları izah eləməyə çalışacağam. Yəni müəyyən bir bilgilər var ki, bugünkü gündə trading sahəsində insanlar o bilgiləri doğru bilirlər, amma əslində elə bir bilgi yoxdur. Yəni bilginin özü belə yanlışdır. İlk öncə başlamaq istəyirəm. Hamının ən çox trading sahəsində danışdığı, belə deyim, haqqında düşündüyü mövzulardan biri bu sahədə, trading sahəsində pul qazanan adam kurs satmaz, təlim keçməz. Belə bir düşüncə var. Yəqin ki, bunu ən azı bir dəfə də olsa eşitmisiniz. Yəni, bəzi insanlar var ki, dostlar, düşünürlər ki, əgər bir adam, deyirlər ki, bax, belə çox eşitmişsiniz də, deyirlər ki, bir adam tradingdən pul qazanırsa, niyə təlim keçsin? Bu insanlar elə bilirlər ki, trading bir oyun yeridir. Elə səhər yuxudan durdu, tappa-tırap klaviaturaları basa-basa, axşamacan bu insan pul qazanır da. Dostlar, bir şey başa düşün ki, trading ingilis dilindən Azərbaycan dilinə tərcümədə ticarət deməkdir. Sadəcə ticarətin elektron növüdür. Məsəl üçün, sizə loru dildə, real həyatımızdan izah verim ki, başa düşəsiniz. Baxın, bugünkü gündə bazarda meyvə-tərəvəz satan insan da ticarətlə məşğuldur. Yəni, bugünkü gündə o insana trader desək biz, yanlış demiş olmarıq. Trader də ticarətçi deməkdir. Yəni, bir insan bazarda meyvə-tərəvəz satır, biri paltar satır, biri ayaqqabı satır, biri maşın satır, biri ev satır. Yəni, ortalama götürsək, hər biri alverlə məşğuldur. Yəni, alver nədir? Zaten ticarət deməkdir. Al-sat. Düzdürmü? Dediyim kimi də, ticarət də ingilis dilindən tərcümədə trading deməkdir. Trader isə ticarətçidir. Yəni, yenə deyirəm, bugünkü gündə bir insan real həyatımızdan götürək, maşın alver eləyirsə, o insan traderdir. Azərbaycan da ona deyəcək ki, ticarətçi, ingilis ona trader deyəcək. Yenə deyirəm, bir trader də baxır nəyə alıb satır və bizim bugünkü gündə məşğul olduğumuz sahə elektron ticarət dediyimiz, məsələn, biz burada neyinirik? Kriptovalyuta alırıq, satırıq, forex valyutaları, Euro USD, GBP USD və s. digər başqa dünya ölkələrinin valyutalarını alırıq, satırıq. Ondan sonra endeksləri alırıq, satırıq, müəyyən Amerika səhmlərini alırıq, satırıq. Yəni, buna ticarət deyilir Azərbaycanda, yenə də deyirəm, ingilis dilində isə trading deyilir. Nədənsə başa düşmürəm ki, çox insan trading deyiləndə elə başa düşür ki, ancaq elə oturmalısan kompüterin qabağında, sırf, nə bilim, kripto alıb satmalısan və yaxud da forex-i alıb satmalısan. Dostlar, belə deyil. Hər trader müxtəlif sahə üzərində al-sat eləyir. Yəni, bunu bir dəfəlik başa düşün. Yəni, trading o demək deyil ki, yalnız bu insan oturub burada kompüter qabağında, yəni elektron ticarətlə məşğul olmalıdır. Yəni, tradingdə müəyyən növləri var. Və daha sonra, dostlar, yenə də 99% insanın yanlış bildiyi, daha doğrusu doğru bildiyi yanlışı sizə göstərmək istəyirəm, demək istəyirəm. Baxın, trading sahəsinə yeni başlayan insanlar elə bilirlər ki, trading sahəsi ilə, yəni bizim trading dediyimiz sahə ilə məşğul olaraq milyonçu milyarder olacaqlar. Dostlar, çox təəssüf hissi ilə sizə bildirmək istəyirəm. Yəni, nə qədər qulağınıza acı da gəlsə, bu reallıqdır. Trading sahəsi ilə milyonçu milyarder olunmur. Bunu başa düşün. Amma nəyə görə, yaxşı, bu 99% insan nəyə görə belə düşünür axı ki, tradinglə məşğul olub milyonçu milyarder olurlar? Bunun səbəbi isə indi sizə göstərəcəm. Zəhmət olmasa bu göstərəcəyim videolara diqqətlə baxaq. Baxın. Niggas used to be like, oh, what if this shit don't work out? Nah, nigga got 3 cars, bro. What if this shit don't work out? What you mean if this shit don't work out? Nigga got 3 cars now. Nigga finna buy his mama a whole house now. Niggas used to be like, oh, what if this shit don't work? Dostlar, yəqin ki, başa düşürsünüz də bu videolar insanlara nə ötürür.
Baxın, bu tip videolar TikTok, Instagram və digər şəbəkələrdə bu cür tipli videolar sizin beyninizi yumaqdan ötürüdür. Başa düşün. Sizin beyninizi elə kodlaşdırırlar ki, sanki tradinglə məşğul olub bu cür həyat yaşayacaqsınız. Dostlar, baxın, gəlin açıq danışaq da, yəni tam səmimi olaq. Bizim aramızda tradinglə məşğul olub belə bir həyat sürən insan heç vaxt bunu nümayiş elətdirməz. Bax, %99% insan bunu eləməz. Açıq danışaq da, qardaş, pulumu qazanıram, həyatımı yaşayıram, mənə lazımdır belə videolar çəkib nümayiş elətdirim. Yəni, yenə deyirəm, 2 dəfə fikirləşin. Baxın, videolara baxaq. İndi bu cür tradinglə məşğul oldu, milyonlar partlatdı, gedib oturub Dubayda. O şim rich life yaşayır da. Nə gözəl, nə gözəl. Bir dənə notebookda 2 dənə xətt çəkib, trading view'dan açıb. Hə, bu partlatdı. Ay, nə gözəl. Vay, vay, vay. Vay, vay. Baxın dostlar, belə videolarla sizin beyninizi yuyurlar. Mən sizdən artıq dərəcədə rica edirəm. Oyanın artıq, oyanın. Belə bir həyat yoxdur. Yoxdur belə bir həyat. Trading sahəsi milyonçu olmaq üçün deyil. Trading sahəsi bir sənətdir, bir peşədir. Necə ki, məsələn, real həyatdan nümunə verirəm. Real həyatımızda da müəyyən peşələrin nümayəndələri var. Məsələn, biri maşın ustasıdır, biri dərzidir, biri diş həkimidir. Yəni, bugünkü gündə bu peşələrin sahibi, yəni peşələri ilə niyə məşğul olurlar ki, çörək pulu qazanmaqdan ötürü. Yəni, heç bir diş həkimi, ümumiyyətlə həkim belə deyir və yaxud da maşın ustası o sənətə başlayanda fikirləşmir ki, milyarder olacaq, milyonçu olacaq. O fikirləşir ki, çörək pulumu qazanım. Amma yenə deyirəm, nə məsələdirsə, əslində bəllidir məsələ. Bax, bu cür videolarda insanların beynini yuyurlar ki, gəl qoşul, deyə milyonçu olacaqsan. Bax, necə olur ki, məsələn, götürək həkimləri, niyə həkimlik işi ilə məşğul olan, həkimlik peşəsi ilə məşğul olan insanları belə təbliğat aparmırlar ki, güya ki, həkim işi ilə məşğul oldu deyə belə milyonlar, milyardlar qazandı da. Niyə təbliğ eləmirlər? Necə olur ki, ancaq trading sahəsində bu həyat var? Necə olur da bu? Bunlar hamısı manipulyatorlardır. Bu videonu düzəldənlərin 99,9% manipulyatorlardır. Başa düşün, dostlar. Yəni, belə bir həyat yoxdur. Bugünkü gündə çox insanlar mənə şəxsiyə müraciət edir ki, aya 1000 manat qazanaram, aya 2000 manat qazanaram. Dostlar, bir şeyi başa düşün ki, bura maaşlı iş deyil, bura ticarətdir. Ticarətdə isə sənin nə qədər qazanmağın bilə bilməz. Ay olar ki, çox qazanarsan, ay olar zərərlə başa vurarsan, ay olar ki, başa-baş çıxarsan, ay olar ki, ümumiyyətlə heç qazanmarsan. Yəni, bura maaşlı iş deyil. Bu videolar hamısı manipulyasiyadan ötürüdür. Hamısı manipulyasiyadan ötürüdür. Yəni, görürsünüz də, yəni, mən əlimdən gələni eləyirəm ki, insanları oyadım. Mən inanmıram ki, söhbət bizim insanlardan gedir. Belə bir həyata çatan insan götürüb bunu nümayiş elətdirsin ki, bu qədər qazandım, pullar belə getdi, belə rich life-ım var. Yəni, dostlar, belə bir həyat yoxdur. Yəni, çox təəssüf hissindən bildirirəmsə, bilirəm ki, çox pis olacaqsınız, amma reallıq budur. Tamam, sən nəyəsə bir investisiya eləyərsən, kriptoda və yaxud da Amerika, ümumiyyətlə səhimlərdə bəxtun gətirər, nə bilim, $100 qoyarsan, $100 olar, $100.000, $1 milyon. Yəni, bu şans işidir. Yəni, investisiya eləyərək hər hansı bir, yenə də deyirəm, səhim və yaxud da kripto olarsan və digər başqa bir şey, bəlkə onda bəxtun gətirər, o lotereya kimi bir şeydir, mən həmişə deyirəm. Amma tradinglə, sırf tradinglə məşğul olun, milyonçu olun, belə bir həyat yoxdur. Görürsünüz, hamısı manipulyativ videolar deyə. Belə bir həyat yoxdur, dostlar. Tradingdə belə bir həyat yoxdur. Trading sahəsi sadəcə olaraq çörək qazanmaqdan ötürüdür və heç bir trader bilə bilməz ki, bu ay nə qədər pul qazanacaq və yaxud da nə qədər pul itirəcək. Tamam,
sən güclü bir tradersənsə, sənin yaxşı win rate'un varsa, sən arar sisteminə riayət eləyirsənsə, sən strategiyaya sadiq qalırsansa, hər şeydən qabaq sən nizamlı, intizamlı, soyuqqanlı bir insansansa, tamam, sən buradan nə qədər ziyan eləsən belə, win rate'un yuxarı olduğuna görə yenə də xeyirdə çıxacaqsan. Yəni ortalama baxacaqsan ki, məsələn 10 əməliyyat sonrası, 20 əməliyyat sonrası, 100 əməliyyat sonrası, yenə deyirəm, göstəricilərin yaxşıdırsa, sən yenə də ziyanda qalmayacaqsan, əksinə xeyirdə olacaqsan. Yəni ziyan olsa belə xeyrin ziyanından çox olduğuna görə xeyrin o elədiyin ziyanları bağlayacaq. Yəni o ziyanların görsənməyəcək. Bax, belə videolardır. Bax, insanlara verilməyəcək. Yox deyə dostlar, belə bir həyat yoxdur. Dostlar, bu şəkildə diqqətlə baxın. Bu MetaTrader platformasında olunan profitlərdir. Bax, görürsünüz də, çox insanlara bax, belə şəkillər çıxır qabaqlarına. Deyir, bu bilən traderdir də, bu qədər pul qazanırsa, demək bu işi biləndir. Dostlar, yenə də azı bir reallığı deyəcəm sizə. Nə qədər az olsa da bunu sizə deyəcəm, reallıq budur. Hər bu sahədən pul qazanan insan o demək deyil ki, o öz işini başqasına öyrədə bilər. Yəni mentorluq qabiliyyəti tamam başqa bir şeydir. Bunu hər insan bacarmır. Sən yaxşı trader ola bilərsən, sən yaxşı buradan pullar qazana bilərsən. Amma bu o demək deyil ki, sən bu işi, gördüyün işi başqasına öyrədə bilərsən. Yəni bu hər insanın üçün necə deyim, görə biləcəyi iş deyil. Və bundan başqa da baxın, bax bunları görürsüz, bax bu profitləri. Bax buradakı qiymətlər var ha. Çox insan baxır, deyir, bu qədər pul qazanır. Bu profitin də real və yaxud da demo olduğunu bu baxışdan bilə bilmərik. Yəni heç kim deyə bilməz ki, buradakı pullar 100% realdır və heç kim də deyə bilməz ki, buradakı qazanılan pullar demodur. Yəni bunu bilmək olmur, mümkün deyil. Bunu mən bilirəm ki, necə yoxlayırlar. Amma 99% insan bunu görən kimi deyir, hadi qazanc burdadır da 121 dollar, 124 dollar. Amma fikirləşə bilmir ki, bu fake ola bilər. Bu 50% real olmaq şansıdır, 50% isə fake. Yəni 50-nin 50-yədir. Buna sən heç kim qəti olaraq deyə bilməz ki, bu demodur və yaxud da 100% bu realdır. Bunu heç kim deyə bilməz. Yəni bunu da görən kimi aldanmayın, elə bilməyin ki, bu realdır. Bu yenə də deyirəm, real da ola bilər, fake də ola bilər. Bunu da yoxlamağın yolu var. Sadəcə deməyim odur ki, görən kimi bu profitləri %100 əmin olmayın bunun real olduğuna. Yəni bu dəqiqə demo hesabla mən yaradım bu qədər profitlər, 1 milyonluq hesab yaradım, 10 dənə beləncə profit çıxardım buradan. Götürüm paylaşam, amma heç kimin ruhu belə inciməz ki, bu sən şeymiş, demo imiş. Yaxşı, biz düşünə bilərik ki, biz nə bilək ki, məsəl üçün bir mentora müraciət edirik. Biz nə bilək o insan bu sahəni biləndir, yoxsa yox. İndi düşünə bilərik ki, yaxşı, sən deyirsən ki, bu qiymətlərə baxıb gördük ki, bunun qazancı var, buna inanmayaq. Biz necə inanaq o insanın bu işi bizi öyrədə biləcəyinə necə inana bilərik? Başqa cür necə o insan gördüyü işi sübut eləyəcək bizə, bir tələbəyə? Baxın dostlar, mən öz adıma danışacağam. Baxın, mən indiyə qədər canlı isti siqnallar vermişəm Telegram kanalında. Baxın, hamısı datada qalıb, bax, görürsünüz. Dataya geçsiniz, köhnə arxivlərdə hamısı qalıb. Baxın, araşdırın. Təbii ki, burada mən özümə şey qazandırmayacağam. Mənim stop olduğum nöqtələr də var. Məsələn, bu əməliyyatı paylaşmışam, gedib baxın. Saatına baxın, saatına. Hamısı qalır, yəni arxivdə. Yəni Telegram ki mənim deyil, Telegrama ki mən nəsə eləyə bilmərəm, düzdürmü? Oradakı profitlər var, göstərdim. Ona barmaq eləmək olur. Amma buna heç eləmək olmur axı. Bunu yəni montaj eləmək olmur. Vaxt orada, sürə orada, necə deyərlər. Baxın. Paylaşdığım bütün əməliyyatlar, paylaşmışam gedib TP olub. Yəni doludur, bax, mənim İnnəyənərə kanalda paylaşdığım bütün əməliyyatlar, nə ki əməliyyat almışam, nə siqnal vermişəm, hamısı oradadır, nə ki stop olmuşam, hamısı dostlar kanaldadır. Və bir insan bunları götürüb araşdırmalıdır ki, məsələn, bir araşdırmalıdır. Bu insan, məsələn, 10 dənə əməliyyat verib də, o 10 əməliyyatdan neçəsi TP olub, neçəsi stop olub. Yəni bunu araşdırmaq lazımdır. Onu da qoyuram bir qırağa. Burada mən nə qədər Bitcoin-in, əsasən Bitcoin-in hədəflərini vermişəm ki, Bitcoin hansı tarixdə hara gedilməyə ehtimalı çoxdur, hara gedə bilər. Yəni onlar araşdıran hamısı bütün sübutlar mənim savadımın sübutu, biliyimin sübutu ki, mənim əslində heç kəsə nəyəsə sübut eləmək məcburiyyətində deyiləm. Çünki mən heç kəsə məcbur eləmirəm ki, kimsə gəlib məndən təlim alsın. Yəni bu mənim
Heç nəyimə lazım deyil. Amma kimsə məsəl üçün mənə müraciət eləyirsə və bunları bilmək istəyirsə, baxın, hər şeydə mənim necə deyirlər, sertifikatım canlı olaraq. Baxın, Telegram kanalındadır. Mənim tələbələrimdədir mənim sertifikatım. Baxın, hamısı bunlardır. YouTube'da kanalımda bir saniyə. Baxın, YouTube kanalımda tələbələrlə podcast playlistim var. Bax, hər tələbədən müsabiqə almışam təlim sonrası. Təlim bitəndən sonra tələbələrdən müsabiqə alıram ki, gəlin öz fikirlərinizi təlim haqqında paylaşın. Mənfisini də deyin, müsbətini də deyin. Yəni insanlar bilsin ki, burada insanları aldadırlar, xəyal satırlar, yoxsa reallıq keçirirəm mən burada insanlara, reallığı öyrədirəm. Baxın, hamısı burada YouTube'da var. Bu da mənim ikinci bir sübutum. Yəni bunu Azərbaycanda neçə nəfər eləyir, həqiqətən mən bilmirəm də. Bu qədər fakt, sübut, reallıq qoyan ortalığa neçə nəfər var? Yəni həqiqətən mən bilmirəm. Yəni yenə deyirəm, bu videonu ona görə çəkirəm ki, bəzi insanlar var ki, deyirlər ki, yox belə deyil, elə öz bildiklərini eləyirlər. Dostlar, siz 95% insana aiddir. Dünya trading sahəsi siz fikirləşdiyiniz kimi deyil. Sadəcə biraz sorğulayın, düşüncə tərzinizi dəyişin. Yəni başa düşləməyə yenə də bu TikTokdur, Instagramdır, bu şəbəkələr 99% insanın beynini yuyub. Yəni kodlaşdırmanı başqa cür eləyiblər. Yəni bunlar da bugünkü gündə, yəni belə deyim də, planlı şəkildə atılan addımlardır. Bunlar boşu-boşuna edilmir. Bu qəsdən bunu yayan güclər var ki, nəyə görə? Niyə məsəl üçün bugünkü gündə 10 nəfərdən sual versən ki, təlim keçmək lazımdır, 9-u cavab verəcək ki, əşi bilən adam niyə təlim keçər? Bu düşünülmüş bir siyasətdir. Bilmirəm kimlər belə düşünür, daha doğrusu kimlər bu fikri yayıb insanlar arasında. Bu fikri yaymaq da boşuna deyil ha. Bu fikri qəsdən yayırlar ki, insanlar elə öz bildiklərini eləsinlər, daim burada itirsinlər, heç kim gedib bu işi kimdənsə öyrənməsin. Axı bu işi, yenə deyirəm, vicdanlı, doğru mentordan öyrənsən, sən artıq burada onların yemi olmayacaqsan axı. O böyük güclərdən söhbət gedir. İşi bilən insan artıq böyük güclərin burada yemi olmayacaq. Və onlar da planlı şəkildə bu cür az əvvəl TikTokda göstərdiyim kimi videolar göstərirlər ki, yəni insanları manipulyasiya eləməkdən ötürü. Ki, insanlar gəlsinlər və bu fikri də ortalığa qəsdən atırlar ki, lazım deyil mentordan dərs keçəsən, elə özün elə ki, özün bacaracaqsan, stop olacaqsan, öyrənəcəksən. Yoxdur dostlar belə bir dünya. Həqiqətən yoxdur. Necə ki, biz bugünkü gündə adicə real həyatdan sizə nümunə verim. Bir xarici dil öyrənmək istəyirik. Neyinirik? Demirik ki, yox, filan müəllim yaxşı bilsə elə özü gəlib xaricdə oturar da. Gedirik müəyyən kurslara müraciət edirik, müəyyən bilikli, savadlı insanlara müraciət edirik. Yəni müraciət eləyəndə də həmin müəllimin savadlı olub-olmadığını biz necə araşdırırıq? O müəllimin yanına gedən dostlar, tanışlar soruşuruq ki, mən filan kəsin yanına getmək istəyirəm, filan dili öyrənmək istəyirəm. Səncə necə müəllimdir? Və dost tanış buna bizə deyir ki, hə, yaxşıdır, mən getmişəm, nəticə görmüşəm. Daha gedib biz həmin müəllimə deyirik ki, ay müəllim, gətir görürsən bu ay nə qədər bu tələbədən pul qazanmısan? Gətirsən yaxşı pul qazanmısansa, vallahi həqiqətən gülməlidir. Yəni sən yaxşı pul qazanmısansa, hə, deməli sən bu işi bilənsən. Yəni həqiqətən bu çox absurd bir məntiqdir də, yəni hətta biabırçılıqdır. Və yaxud da gedirik bir maşın ustasının yanına. Düzdürmü? Maşınımıza bir hissə xarab olub. Maşın ustasının yanına aparanda neyinirik? Dost tanışdan maraqlanır ki, biz filan kəs bir maşın ustasının yanına getmək istəyirəm. O şəxs işinin peşəkarıdır, bu işi biləndir, düzdürmü? Sorğuluyur da və dostumuz, tanışımız o maşın ustasının yanına gedən, o ustanın fərqi olmur, nə ustası olur olsun. Yanına gedən şəxslərdən maraqlanırıq onun peşəkar olub-olmadığını. Daha gəlib demirik ki, ay maşın ustası, gətir görüm sən bu ay nə qədər pul qazanmısan, göstər mənə qazancını. Sən yaxşı pul qazanmısansa, həmən maşınımı verim sənin düzəltçinə. Sən ayıba qəşən pul qazansa, demək sən bu işi bilənsən. Yəni, vallahi ayıbdır, billahi ayıbdır dostlar. Yəni, ona görə deyirəm ki, yəni, düşüncə tərzinizi dəyişin. Mən də yəni, əlimdən gəldiyi qədər köməkliyi eləmək istəyirəm, amma bəzi insanların beyni yəni, manqurtlaşıb, yəni mümkün deyil, onları dəyişmək mümkün deyil. İndi bu videonu çəkirəm, yenə də hardasa, mən inanıram ki, düşünən beyinlər hələ də qalıb da aramızda. Yəni, onların səhv bildiyi doğruları göstərmək üçün, baxın, hər şeyi bu videoda göstərdim. Ümid edirəm ki, dostlar, bundan sonra hər şey hamı üçün başa düşülən olar. Hər kəsə uğurlar arzulayıram. İnşallah növbəti videolarda görüşərik. Sağ olun.